Qiyamət gününün tərəzisi haqqında çoxlu fikirlər var. Tipik olaraq insanların təsəvvüründə hər kəsin qiyamət günü hesaba çəkiləcəyi ilə bağlı fikirlər var. Hər kəsin qarşısında onlara uyğun çəki vasitəsi, tərəzi olacaq və bir tərəfimizdə salih əməllərimiz, digər tərəfimizdə isə günahlarımız dayanacaq. Tərəzinin hansı tərəfi ağır gələrsə, həmin insanın da sonu ora olacaq. Əgər salih əməllər ağır gələrsə, onda insan cənnətə gedəcək. Əgər günahlar ağır gələrsə, onda insan cəhənnəmə düşəcək. Ümumi təsəvvür belədir. Lakin əslində qiyamət günündə nə baş verəcəyini anlamağımıza kömək etmək üçün Quranda həmin sadə düşüncədən daha mürəkkəbi əks olunur. Bəs bizim əməllərimiz necə çəkiləcək və bizim üçün bu nə deməkdir? Allah Təala bu barədə Ərəf surəsinin 8-ci ayəsində belə deyir. O gün əməllərin tərəzidə çəkilməsi bir həqiqətdir. Burdan çıxarılan ilk məna əməllərin çəkilməsinin həqiqət olmasıdır. Yəni bir insan düşünməsin ki, qiyamət günü bu baş verməyəcək. Əl-haq həqiqət mənasını verir. Yəni buna şübhə edilməməlidir. Lakin əl-haq sözünün digər mənası isə dəqiq deməkdir. Yəni bu şey, bu tərəzilər dəqiq olacaq. Və bu şey həm də əsaslıdır. Bizim bu dünyada sahib olduğumuz bütün tərəzilər dəqiq deyil və indiki bütün hökmlərimizdə az da olsa qeyri-dəqiqliklər olur. İnsanlar bir mövzuda hökm üçün gəldiklərində biri məsələni gözəl şəkildə izah edib özünü müdafiə edir, dəlillərini ortaya qoyur. Digər şəxs isə hirsli, əsəbi və ya utancaq olduğundan özünü yaxşı ifadə edə bilmir. Kənardan isə birinin həqiqətən tutarlı səbəblər, digərinin isə tutarsız səbəblər gətirdiyi görünür. Eynisi bugün bizim məhkəmə salonlarında da baş verir. Kimsə yaxşı vəkil tuta bilir, digəri isə pis bir vəkil tutur və yaxşı vəkil tutan işi xeyrinə həll edə bilir. Lakin ədalət əslində onun danışdığı kimi deyil. Əgər sən yaxşı çıxış edirsənsə və qarşı tərəf pis çıxış edirsə, bu o demək deyil ki, sən daha haqlı və ya düzgünsən. Ədalət tamam başqa bir şeydir. Hətta Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də demişdir ki, əgər siz indi bir şeydə haqlı çıxırsınızsa belə, düşünməyin ki, siz Allahın qiyamət günündəki hökmündən canınızı xilas etmişsiniz. Bir sözlə dünyadakı məhkəmələr tamam ayrı standartlardır. Həqiqəti bilən Allahdır və bu da bizim biliklərimiz xaricindədir. Bu, İslam dininin qanunları ilə bağlı da eynidir. İslamın qanunu bütün digər qanunlardan üstündür, çünki bu qanun Allah tərəfindəndir. Lakin eyni zamanda Allahın qanunlarından sui istifadə etmək olmaz. Allahın qanunu manipulyasiya edə bilərlər. Məsələn, kiməsə İslam qaydalarına görə günahkar bilinərək cəza verilə bilər. Lakin ola bilsin ki, onlar qanun məhkəməsində günahkar bilinsin. Çünki təqdim edilmiş dəlillər saxta dəlillər ola bilər. Saxtalaşdırılar, saxta ifadələr verilə bilər. Hər şey ola bilər. Hər növ saxtakarlıq ola bilər. Və qanun da buna uyğun icra edilər. Lakin əslində ədalət yerini tapmış olmaz. Deməli, qanunun icra olunması o demək deyil ki, ədalət bərqərar olub. Və bugün dünyanın bütün məhkəmə otaqlarında, dünyanın hər yerindəki məhkəmə salonlarında balanslı tərəzi şəkli görürük. Bu şəkillə məhkəmələrin tam ədalətli olduğu bildirilmək istənilir. Lakin o gün əməllərin tərəzidə çəkilməsi bir həqiqətdir ayəsində Allah Təala bizə demək istəyir ki, bu dünyada nə qədər mühakimə yürütməyimizdən, hökm çıxarmağımızdan asılı olmayaraq, bu dünyanın hökmləri məhduddur. Bu hökmlər nə ideal deyil, nə də tam deyil. Yalnız o gün bütün hökmlər mütləq şəkildə ədalətli olacaqlar. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.